Salam, bugünkü mövzumuz ödənilmə vaxtı gecikmiş və artıq ödənilmiş vergilər üzrə faizlər barəsində olacaqdır. Vergi məcəlləsinə əsasən vergi ödəyicisi başlıca vəzifələrindən biri kimi qanunla müəyyən olunmuş vergiləri düzgün hesablamağa, onları tam və vaxtında ödəməyə borcludur. Bəzən olur ki, vergi ödəyiciləri hesablanmış vergini və ya cari vergi ödəməsini qanunvericilikdə nəzərdə tutulmuş müddətdə ödəmirlər. Belə olan təqdirdə vergi məcəlləsinin 59-cu maddəsinə əsasən vergi ödəyicisindən və ya vergi agentindən ödənilməmiş vergi və ya cari vergi ödəməsi məbləğinin 0,1% məbləğində faiz tutulur. Ümumiyyətlə, vaxtında ödənilməyən vergilər üzrə hesablanan faiz bütün ötmüş müddətə, lakin bir ildən artıq olmayan müddətə tətbiq edilir. Məsələn, vergi ödəyici 2019-cu ilin aprel ayında 2017-ci ilin mart ayı üçün dəqiqləşdirilmiş ƏDV bəyannaməsi təqdim edir. Və bəyannamə təqdim etdikdən sonra 2017-ci ilin mart ayı üçün vergi ödəyicisinin 5000 manat məbləğində əlavə ƏDV öhdəliyi yaranır. Baxmayaraq ki, yaranmış vergi öhdəliyinin son ödəmə tarixindən artıq 2 il müddət ötüb, lakin vaxtında ödənilməyən vergi üçün hesablanan faiz ancaq 365 günə tətbiq ediləcəkdir. Əgər vergi ödəyicisinin həmin dövrdə dövlət büdcəsinə vergilər üzrə artıq ödəməsi olarsa və vergi ödəyici köhnə dövr üçün dəqiqləşdirilmiş hesabat təqdim edərsə və hesabat təqdim etdikdən sonra dövlət büdcəsinə borcu yaranarsa, bu zaman vergi ödəyicisinə faiz hesablanmır. Məsələn, bayaq qeyd etdiyimiz misalda olduğu kimi, 2019-cu ilin aprel ayında vergi ödəyicisi 2017-ci ilin mart ayı üçün dəqiqləşdirilmiş ƏDV bəyannaməsi təqdim edir və təqdim edilən bəyannaməyə əsasən 2017-ci il mart ayı üçün vergi ödəyicisinin əlavə olaraq 5000 manat məbləğində ƏDV öhdəliyi yaranır. Ancaq nəzərə alsaq ki, vergi ödəyicisinin həmin tarixdə vergi öhdəliyinin son ödənilmə tarixi, yəni 20 aprel 2017-ci il tarixində dövlət büdcəsinə 10000 manat məbləğində artıq vergi ödəməsi olmuşsa, o zaman yenidən hesablanmış 5000 manat əlavə vergi məbləği üçün vergi ödəyicisinə faiz hesablanmır. Vergilər, faizlər, maliyyə sanksiyaları üzrə artıq ödənilmiş məbləğlərin onların hesablanmış məbləğlərinə artıq olduqda, o zaman artıq ödənilmiş məbləğlər ya vergi ödəyicisinin digər vergilər, maliyyə sanksiyaları, faizlər və inzibati cərimələr üzrə borcların ödənməsinə aid edilir, ya vergi ödəyicisinin razılığı ilə onun gələcək dövrün vergi öhdəliklərinə aid edilir, ya da vergi məcəlləsinə əsasən vergi ödəyicisinin yazılı ərizəsi əsasında 45 gün müddətində həmin artıq ödənilmiş məbləğlər vergi ödəyicisinə qaytarılır. Əgər vergi ödəyicisinin yazılı ərizəsindən sonra 45 gün müddətində, bəzi hallarda 20 gün, bəzi hallarda 4 ay müddətində vergi orqanları artıq ödənilmiş məbləğləri vergi ödəyicisinə geri qaytarmazsa, o zaman gecikdirilmiş hər bir günü üçün 0,1% məbləğində vergi ödəyicisinə faiz ödənilir. Təşəkkür edirəm.